şagirdlər, mən Premium Akademinin İngilis dili müəllimi Nərgiz Əlizadə. Bugün sizlərlə 2 noyabr tarixində kursumuzda keçirilmiş güvən sınağının 11-ci siniflər üzrə izahını verəcəm. İlk növbədə listening sualları ilə başlayaq. Listeningi dinlədikdən sonra sualların izahı ilə tanış ola bilərsiniz. 1-6-cı sual listening suallarını əhatə edir. Birinci sualda bizdən hər zamanki kimi mətn nə haqqındadır deyə soruşur. Listeningi dinləsəniz görərsiniz ki, mətn düyünün tarixi və vacibliyi haqqındadır. Buna görə də birinci sualımızın düzgün cavabı D variantı olacaq. The history and importance of rice. Düyünün tarixi və əhəmiyyəti haqqındadır. İkinci sual. Which statements are true according to the passage? Mətnə əsasən, dinləmə mətninə əsasən düzgün cümlələri seçməyi tələb edir bizdən. İkinci sualda düzgün cevabımız rice can be boiled, fried and steamed. Bu doğru cevabımızdır. 1. 2'de rice grows best in dry deserts without water. Susuz yetiştirilir səhrada. Xeyr, belə bir şey deyilmirdi. 2 yanlışdı. People began growing rice thousands of years ago in China and India. Bu da doğru cevaplarımızdan biridir. Düzgün cevabımız B variantı 1 ve 3 olacaq. 4'te ise rice is eaten only in Europe. Bu da only dediği üçün yanlışdır. Ben her zaman qeyd edirəm ki, only olan cümlələrdən biraz qaçınmaq, çəkinmək lazımdır. Çünki only cümləni limitləşdirdiyi üçün çox vaxt elə yanlış olur cavabımız. Çünki yalnız Avropada yeyilirdi. Xeyr, belə bir şey yoxdur. Yalnız Avropada yeyilmir. Üçüncü sual. Complete the sentence according to the passage. Mətnə əsasən cümləmi tamamlamaq tələb olunur. Rice is important because it helps people stay healthy and strong. Düzgün cavabımız D variantı olacaq. Düyü vacibdir, əhəmiyyətlidir. Çünki o insanlara sağlam və güclü qalmağa kömək edir. D variantı düzgün variantı. Digər variantlar isə heç biri listeningdə səslənmir və yanlış variantlardır. Dördüncü sual açıq sual nümunələrindən biridir. What foods is rice often eaten with? Tez-tez düyü ilə yeyilən qidalar nələrdir? Hansı qidalar ilə yeyilir düyü? Mətnimizdə də deyildiyi kimi, dinləmə mətnində də deyildiyi kimi vegetable, tərəvəzlərlə, meat, ətlə and fish və balıqla. Düyü tez-tez tərəvəzlə, ətlə və balıqla yeyilir. Vegetable, meat and fish. Düzgün cavabımız belə olacaq. 5-ci sual. Rice is not only food but also a source of energy. Nəinki ərzaqdır, həmçinin də a source of energy. Həmçinin də enerji mənbəyidir düyü. Cavabımız, düzgün cavabımız olacaq. A source of energy. 6-cı sual. Write one adjective from the passage that describes the word kind. Kind sözünü təsvir edən adjective istəyir bizdə. Mətnimizdə də həmin adjectivimiz different idi, müxtəlif. Different kind, müxtəlif növ. Düzgün cavabımız different olacaq. İndi isə qrammatik sualların izahı ilə davam edirik. 7-ci suala baxaq. 7-ci sualda bizdən yiyəlik halda olan cümlələri seçməyi tələb edir. Biz bilirik ki, yiyəlik hal necə düzəlir? İsmi apostrof S artırılır və apostrof S-dən sonra da isim gəlir. Lakin bəzi məqamlara da diqqət etməliyik. Hansı ki, bu test nümunəsində o məqamlardan biri düşüb. Birinci cümləyə baxaq. The teacher's voice was very loud. Teachers ismi artırılıb. Apostrof ismi artırılıb və isim gəlib. Həmçinin də isim təkdə yiyəliyə düşüb və ondan sonraki sözdə təkdədir. Yəni hər bir şey doğrudur. Bir düzgündür. 2-yə baxırıq. John asked me to wait at the doctor's. Biz bilirik ki, gildə mənasını verərsə və yaxud da ki, məsələn, at my uncle's, əmim gildə, bu tipli birləşmələrdə apostrof S gildə mənasını verir və yiyəlik hal kimi götürülür. Həmçinin də məsələn at the dentist, dişçidə, yəni diş həkimində, orada yəni bina, ofis sözləri ixtisara düşür. Yiyəlik hala salmaqla biz həmin sözləri yiyəlik hal qəbul edirik. Yəni düzgün yiyəlik hal qəbul edirik. İxtisar etməklə ofis sözünü və yaxud da mağaza, dükan sözünü ixtisar etməklə. Məsələn, at the green grocer, tərəvəz dükanında yox, tərəvəzçidə
deyərək qısaltma yaradırıq və bu da yiyəlik hal hesab olunur. Bu da o nümunələrdən biridir, hansı ki, həkimdə məni gözləməyini xahiş etdim. Bu da düzgündür. 1-2 bizim düzgün cavabımızdır. 3-ə baxaq. 3-də bəzi şagirdlər bunu düz götürə bilər. Lakin 3-də fikir versək, pişiyin quyruğundan söhbət gedir. Əslində apostrof s ismi artırılıb və özündən sonra da isim gəlib. Deyə bilərsiniz ki, niyə yanlışdır? Lakin biz diqqət etməliyik ki, kət əgər təkdə yəliyə düşübsə, apostrof s qəbul edibsə, quyruq sözü də təkdə gəlməlidir. Yəni S-ə ehtiyac yox idi. Əgər biz tails işlədiriksə, bu zaman cat sözünü yiyəliyə cats apostrof formasında salmalıyıq. Yəni pişiklərin quyruğu formasında olmalıdır. Buna görə də 3 yanlışdır. 4-də isə the sun is shining apostrof s izin qısaltması olduğu üçün bu yiyəlik hal hesab olunmur. Düzgün cavabımız 1 və 2 C variantı. 8-ci sual əvəzliklə bağlı bir test nümunəsidir. Biz bilirik ki, sifətlərin üstünlük dərəcəsində hər zaman həmin sifətin qarşısında, üstünlük dərəcəsində olan sifətin qarşısında Z artiklı işlədirik. Buna görə də tallest'ın qarşısında Z işlədəcəyik. İkinci tərəfdə isə landmark ismimizin artiklı important'ın qarşısına gələrək an important landmark formasında olacaq. The tallest building is an important landmark. Düzgün cavabımız C variantı. Z və N. 9-cu suala baxaq. 9-cu sual sayla bağlı bir sual nümunəsidir. Biz bilirik ki, hansı ki biz bunu article mövzusundan da bilirik və say mövzusundan, numeral mövzusundan da bilirik ki, 100, million, thousand saylarının qarşısında hər zaman e artiklı işlənir və bunlardan sonra gələn isim də cəmdə gəlir təbii ki. Necə ki biz 5 kitab, 5 books deyiriksə, 100, 1000, milyon deyəndə də bunlardan sonra gələn ismi cəmləməliyik. Və bu isimlərin, bu sayların qarşısında e artiklının işlənməsi o demək deyil ki, bunlardan sonra gələn isim təkdə olacaq. Yəni burada e-100, e-million, e-thousand'ın işlənməyi sayın özünə görədir, ismə görə deyil. Buna görə də 2 bizim yanlış cavabımızdır. Çünki dedik ki, 100, million, thousand sayları ilə hər zaman e artiklı işlənir. Bir düzgündür. Lakin biz bu sayları ofla işlədəriksə, məsələn, 200 of chairs deyəriksə, bu zaman sayın özü də cəmlənməlidir. Əgər qarşısında rəqəm işlənib və özündən sonra of gəlibsə, bu zaman 200 of chairs birləşməsi şəklində olmalıdır. Buna görə də 3 yanlışdır, 4 isə tamamilə düzgündür. Sayın qarşısında, məsələn, 100 millionun qarşısında 2, 3, 4 işlədiriksə və yaxud 200 deyiriksə və yaxud da 300 deyiriksə, bu zaman 100 sözünü cəmləməliyik. 200 ifadəsi düzgündür. Yox, əgər oflu birləşmə şəklində işlədəcəksə, bu zaman 200 of formasında işlədirik. 1, 4 düzgün cavab Y variantı olacaq. 10-cu testə baxırıq. Düzgün variantı seçmək tələb olunur. Quantifiers mövzusu ilə bağlı bir test nümunəsidir və biz bilirik ki, bəzi quantifierslar var ki, sayıla bilməyən tək isimlə işlənir, bəziləri isə sayılan cəm isimlərlə işlənir. Matchdan sonra money'nin işlənməsi düzgündür. Çünki match, money. Matchdan sonra sayıla bilməyən tək isim gəlir. Many money olmaz. Many sayılan cəm isimlərlə işlənir. Few money olmaz. Çünki few'dan sonra sayılan cəm isim gəlir. 3-də isə several kinds of money düzgündür. Deyə bilərsiniz ki, bəs severaldan sonra cəm isim gəlir. Niyə görə money işlənib? Çünki severalın yanında kinds sözü işlənib. Ofdan əvvələ fikir verməliyik. Several kinds of money ifadəsi düzgündür. 1, 3 düzgün cavabımız B variantı olacaq. 11-ci suala baxaq. 11-ci sualda həmçinin quantifiers mövzusu ilə əlaqəli bir testdir. Baxırıq ki, nöqtələrdən əvvəl only işlənib. Biz bilirik ki, only'dən sonra ya a few ya da a little işlənər. Buna görə də A, B və Y variantlarına çıxırıq. Only a few və yaxud da only a little işlənməlidir. Və nöqtələrdən sonra gələn isim sayılan cəm isim olduğu üçün
students cəm olan bir isim olduğu üçün only a few students formasında işlədəcəyik. Düzgün cavab D variantı olacaq. 12-ci test. Sifətin düzgün dərəcəsini qoymağımız tələb olunur. Baxaraq ki, bizim cümləmizdə dərəcə göstəricimiz var, zən. Və bilirik ki, zən müqayisə dərəcəsinin göstəricisidir. Müqayisə dərəcəsi də az hecalı sifətlərin sonuna er, çox hecalılar isə mor əlavə etməklə düzəlir. Düzgün cavabımız C variantı olacaq, cleaner. Deyə bilərsiniz ki, niyə görə Y variantı olmaz? Çünki clean az hecalı sifətdir. Sonuna er artırmaqla düzəldirik və bilirik ki, bir sifəti dərəcələndirərkən onun qarşısında həm mor, həm də sonunda er işlətmək olmaz. Buna görə də Y variantı da yanlışdır. Düzgün cavab C variantı olacaq. 13-cü test. Yenə sifətin dərəcələri ilə bağlıdır. Cümləmizdə dərəcə göstəricimizi əzəz görürük. Əzəzin ortasında hər zaman adi dərəcə işlənir. Buna görə də A variantı düzgündür. 14-cü sual. The design of those dresses belong to Anna Lewis. Əvəzlik mövzusu ilə bağlı bir sual nümunəsidir. Bu testi işləyərkən bəzən şagirdlər baxır ki, dresses cəmdədirsə, deməli bunun əvəzliyi Z olacaq. Lakin bu tipdə testləri işləyərkən, əgər iki isim işlənibsə və həmin iki ismin ortasında söz önü varsa, hər zaman olduğu kimi biz söz önündən əvvələ baxmalıyıq. Söz önündən əvvəldə duran ismimiz the design. Yəni deyir ki, bu paltarların dizaynı Anna Lewis'e məxsusdur. Nə? Paltarların dizaynı. Buna görə də design sözü təkdə olduğu üçün bunun əvəzliyi it olacaq. Biz bunu Z götürməyəcəyik. Of-dan əvvəlki ismimiz təkdədir, cansızda. Əvəzliyimiz it olacaq. Z olan variantları çıxırıq. Digər tərəfdə isə Anna Lewis. Baxaraq ki, işlənmə yeri haradır? Belonged to feildən sonra, sözönlü feildən sonra işlənib və biz bilirik ki, feildən sonra hansı əvəzlik işlənir? Şəxs əvəzliyinin obyekt halı işlənir. Buna görə də D variantı düzgün cavabdır. It və her. Y variantında isə hers isimsiz yiyəli əvəzliyidir. Bizim burada Anna Lewis ismimiz yiyəli halda deyil. Buna görə də yiyəli əvəzliyinə ehtiyacımız yoxdur. Düzgün cavab D variantı olacaq. 15-ci sual. 15-ci sual relativ pronoun nisbə əvəzliklərlə bağlı bir test nümunəsidir. Bu testləri işləyərkən hər zaman nöqtələrdən əvvəl gələn ismin canlı və yaxud da cansız olmasına fikir verməliyik. Baxaraq ki, nöqtələrdən əvvəlki ismimiz city, cansız isimdir. Biz bunu təyin edərkən which və yaxud da where əvəzliklərindən istifadə edə bilərik və baxaraq ki, cümləmizin sonunda in işlənib. In işlənibsə, deməli burada where ola bilməz. Çünki where'dən sonra cümlənin sonunda söz önü gələ bilməz. Bunun üçün də düzgün variantımız which olacaq. Which in elə where'yə bərabərdir. Haradakı sən doğulmusan. Which you were born in. Düzgün cavab A variantı olacaq. 16-cı sual. 16-cı sualda yenə əvəzlik mövzusu ilə defining pronounlarla bağlı bir test nümunəsidir. Defining pronounları işləyərkən biz nöqtələrdən sonra of işlənibsə, of'a diqqət etməliyik. Çünki bəzi defining pronounumuz var ki bizim, həmçinin də bir defining, bir negativ pronounumuz var ki və bilirik ki, həmçinin törəmələr də bura daxildir ki, every, no və törəmələrdən sonra of işlənməz. Buna görə B-ni çıxırıq ki, everydən sonra of işlənməz və cümləmizin xəbərini axtarırıq. Oflu birləşmələrdə bizə kömək olan əsas cümlənin xəbəridir. Place cümlənin xəbəri təkdədir. Biz bilirik ki, əgər both of, all of, some of formasında işlədiriksə, cümləmizin xəbəri cəmdə olmalıdır. Cəm isim, cəm xəbər formasında işlənir. Buna görə də düzgün cavab A variantı olacaq. Each of. Each of birləşməsində isim cəmdə, xəbər isə təkdə işlənir. Each of the 5 girls in that class plays the piano. 17-ci sual. Düzgün variantı seçmək tələb olunur. Cümləmizə baxaq. Deməli, bu cümləni əsasən tərcüməyə əsasən işləmək lazımdır. Gəlin cümləmizi tərcümə eləyək. İkinci tərəfdən başlayaq. It was completely empty. Deyir, o tamamilə boşdur.
sinif otağından söhbət gedir və deyir ki, o tamamilə boşdur. Əgər sinif otağı tamamilə boşdursa, deməli orada heç kəs yoxdur. Heç kəs kimi tərcümə olunan əvəzliyimizdə nobody olacaq. Y variantı. There was nobody in the classroom, so it was completely empty. Y variantı düzgün variantımızdır. Səni ümumiyyətlə çıxarıq ki, samdan sonra isim işlənməlidir. Nöqtələrdən sonra isim yoxdur. Digər variantlar isə anybody inkar cümlədə işləndiyi üçün çıxarıq ki, cümləmiz inkarda deyil. Everybody, somebody isə müsbət mənada işlənir. Yəni otaqda hər kəs var, kimsə var, amma otaq tamamilə boşdur. Belə yəni cümlə düzgün deyil. Tərcümə baxımından cümlə düzgün deyil. Ona görə də nobody olacaq. Sinif otağı tamamilə boşdur. Orada heç kəs yoxdur. 18-ci sual. Yenə əvəzlik mövzusu ilə bir bağlı sual nümunəmizdir. Əvəzlik mövzusu ilə bağlı sual nümunəsidir və baxırıq ki, nöqtələrdən sonra isim durub və həmin ismimiz təkdədir, sayılan və tək isimdir. Əgər nöqtələrdən sonra isim varsa, biz orada the azes və yaxud da azes işlədə bilmərik. Sonu s ilə bitən defining pronounlar var ki, məsələn, the azes, azes. Elə bunlardan sonra isim gəlməz. Bunlar bir növ isimsiz işlənən yəli əvəzliklərini xatırladır bizə. Hansı ki, yours, ours, theirs deyirik ki, bunlardan sonra isim işlənməz. Bir növ the azes və azesdən də sonra isim işlənməz. Sonu s ilə bitənlərdən sonra isim işlənməz. Asan formada belə yadda saxlamışıq ki, sonu s ilə bitənlərdən the azesdən və azesdən sonra isim işlənməz. Buna görə A və B variantını çıxırıq. Boss və oldan sonra isə sayılan cəm isim gəldiyi üçün çıxırıq. Çünki picture sayıla bilməyən tək isimdir. Düzgün cavabımız C variantı ən azı olacaq. 20-ci sualla davam edirik. 20-ci sualda sözləri, izahları ilə məchələmək tələb olunur. Heritage, mirs, iraz deməkdir. Diversity, müxtəliflik, border isə sərhəd deməkdir. Heritage sözünə uyğun olan variant B variantı olacaq. Features belonging to the culture of a particular society. Hər hansı bir cəmiyyətə, xüsusi bir cəmiyyətə, cəmiyyətin mədəniyyətinə məxsus xüsusiyyətlər, yəni onun irsi, mirası. 2 diversity'yə uyğun olan variant A variantı olacaq. A range of many people or things. Bir sıra əşyalar qrupu və yaxud da insanlar qrupu. C variantı border isə the line, 3-ə isə C variantı uyğun olacaq. The line that divides two countries or areas. 2 ölkəni və yaxud da ərazini bölən xətt. Bu isə sərhəd adlanır. Düzgün cavab B, A, C. B variantı düzgün variantımız B variantı olacaq. 1B, 2A, 3C. Davam edirik 21-ci sualla. 21-ci sualda sinonim cütlüyünü seçmək tələb olunur. Incredible, inanılmaz, ağla sığmaz. Possible, mümkün deməkdir. Yəni bu sinonim deyil bunlar bir-biri ilə. Clever, brilliant, hər biri ağıllı mənasında işlənir. Yəni clever ağıllı, brilliant da parlaq zəkalı, ağıllı mənasında işlənə bilir. Buna görə B variantı düzgündür. Lazy, tənbəl, aktiv, aktiv deməkdir. Yəni bir-birinə antonimdirlər, ziddirlər, sinonim deyirlər. Valuable, dəyərli, qiymətli. Cheap isə ucuz, antonim cütlüydür. Rural, kənd yeri. Urban, şəhər yeri. Buna görə bunlar da antonim sayılır. Düzgün cavabımız B variantı olacaq. 22-ci sual. Altına xətt çəkilmiş sözün opposite meaning, yəni əks mənasını, antonimini tapmaq tələb olunur. Altından xətt çəkilən sözə baxsaq, foggy, dumanlı sözüdür. Gəlin cümlə tərkibində də mənasına baxaq. We couldn't see the mountains because the weather was too foggy. Biz dağları görə bilmirdik çünki hava çox dumanlı idi. Antonimini tapmaq tələb olunur. Bright, parlaq deməkdir. Təbii ki, hava parlaq idisə necə görə bilmirdik? Bu bunun antonimidir. Bizdən də elə antonimləri seçmək tələb olunur. Opposite meaning, yəni bir doğru olacaq. Və bir də sunny. 1-4. Düzgün cavabımız A variantı olacaq. Antonim cütlüyü opposite meaning istədiyi üçün
A variantı düzgündür. Cloudy buludlu, dark isə qaranlıq idi, görə bilmirdik və yaxud da buludlu idi, görə bilmirdik. Bu sinonim cütlüklər hesab olunur foggy ilə. Ona görə antonimi 1 və 4 olacaq. Düzgün cavab A variantı. İndi isə mətnə aid suallarla davam edirik. 23 və 30-cu suallar mətnə aid sualları əhatə edir. Gəlin ilk növbədə mətnimizlə tanış olaq, daha sonra sualları cavablayaq. Fungi are a special group of living things that are neither plants nor animals. Fungi göbələk deməkdir. Hansı ki, bitki göbələk yox. Bitki göbələk təbii ki, mushroomdur. Bu isə göbələk bir növ infeksiya kimi, virus kimi göbələklər var. Bunlardan söhbət gedir bizim mətnimizdə. Fungi are a special group of living things that are neither plants nor animals. Fungi elə bir qrup, elə bir canlı qrupudur ki, o nə bitki, nə də heyvan hesab olunmur. For a long time, people thought fungi were plants because they grow in soil and don't move. Uzun müddət insanlar elə düşünürdülər ki, göbələklər bitkidir. Çünki onlar torpaqda böyüyür və hərəkət etmirlər. Later scientists discovered that they belong to their own kingdom. Daha sonra alimlər kəşf etdilər ki, onların özünə məxsus ayrıca bir krallığı, yəni ayrıca bir aləmi var. This group includes mushrooms, molds and yeasts, which live in forests, fields, homes and even deep underground. Bu qrupa meşələrdə, çöllərdə, evlərdə və hətta yerin dərinliklərində yaşayan göbələklər, kiflər və mayalar daxildir. They appear in many shapes and size, showing great diversity in nature. Onlar təbiətdə çox müxtəlif formalarda və ölçülərdə görünürlər və böyük bir müxtəliflik nümayiş etdirirlər. Fungi play a key role in the environment. Göbələklər ətraf mühitdə mühüm rol oynayırlar. They act as decomposers, breaking down dead plants and animals and returning nutrients to the soil. Onlar çürüdücülər kimi çıxış edərək ölmüş bitki və heyvan qalıqlarını parçalayır və qida maddələrini torpağa geri qaytarırlar. Without fungi, waste would build up and the cycle of nature would not continue. Göbələklər olmasaydı, tullantılar yığılardı və təbiətin dövranı davam etməzdi. Many fungi are useful to humans. Bir çox göbələk insanlara faydalıdır. Yeast makes bread rise and is also used to produce drinks like beer and wine. Maya göbələyi kimi göbələklər çörəyin qalxmasına kömək edir. Yəni biz ondan maya kimi istifadə edirik də, çörəyin qalxmasına kömək edir və həmçinin pivə və şərab kimi içkilərin istehsalında istifadə olunur. Certain fungi produce antibiotics such as penicillin, which have saved millions of lives by fighting harmful bacteria. Bəzi göbələklər antibiotiklər, məsələn penisilin kimi antibiotiklər istehsal edir ki, bunlar da zərərli bakteriyalarla mübarizə apararaq milyonlarla insanın həyatını xilas edib. Farmers also use fungi to help crops grow better. Fermerlər də göbələklərdən istifadə edərək məhsulların böyüməsi üçün göbələklərdən istifadə edir. Still some fungi can be harmful. Bununla belə bəzi göbələklər zərərli ola bilərlər. Bununla belə bəzi göbələklər zərərlidir. Mold can spoil food. Kif göbələyi yeməkləri xarab edə bilir. And poisonous mushrooms may be deadly if eaten. Əgər zəhərli göbələk yeyilərsə, hətta ölümcül belə ola bilər. Others cause disease in plants, animals or humans. Digərləri bitkilərdə, heyvanlarda və yaxud da insanlarda hətta xəstəliyə də səbəb olur. Even so, fungi are essential to ecosystem and human life.
showing that one group of organisms can both help and harm. Even so, buna baxmayaraq, fungi are essential to ecosystem and human life. Fungi həm ekosistem, həm də insanların həyatı üçün əhəmiyyətlidir. Əhəmiyyətlidir və vacibdir. Bu ondan irəli gəlir ki, showing that a group of organisms can both deməli göbələklər ekosistemlər və insan həyatı üçün çox vacibdir və bu onu göstərir ki, bir orqanizm qrupu həm faydalı, həm də zərərli ola bilər. Göbələklər orqanizm üçün həm faydalı, həm də zərərli ola bilər. Gəlin indi isə mətnin suallarına baxaq və suallarımızı cavablayaq. Birinci sual, 23-cü sualda bizdən the passage is mainly about, mətn nə haqqındadır deyə soruşur. Variantlara baxsaq, görərik ki, mətnimizi də oxuduq, tərcümə elədik və mətnimiz göbələyin faydası haqqındadır. Yaşayan canlı xüsusi bir qrup haqqındadır. Yəni fungilər, göbələklər haqqındadır. A variantında deyir how animals survive in the forest. Meşədə heyvanların sağ qalmağı haqqında belə bir şey yox idi mətnimizdə. B variantında farming methods in the modern world. Müasir dünyada əkinçilik metodları haqqında belə bir şey oxumadıq biz. C variantında why mushrooms are poisonous. Nə üçün göbələklər zəhərlidir? Yəni ümumi danışıla bilər, qısa bir hissədə danışıla bilər zəhərli göbələklər haqqında. Amma ümumi olaraq mətnimiz axı fungilər haqqındaydı. Yəni yaşayan canlı, xüsusi bir canlı qrup haqqındaydı. Buna görə C variantı da yanlışdır. Y variantında isə the discovery of plants and animals, bitkilərin və heyvanların kəşfi haqqında da deyildi. Düzgün cavabımız D variantı. A special group of living things, yaşayan xüsusi bir qrup canlı haqqında idi. 24-cü sual, mətnin sualın düzgün cavabını istəyir bizdən. What's the main role of fungi in nature? Funginin təbiətdəki əsas rolu nədir? They act as decomposers. Bu bizim mətnimizdə də verilib. Baxın, ikinci abzasın ikinci cümləsində. Deyir ki, fungi play a key role in the environment. They act as a composers. Onlar çürüdücü kimi əsas rol oynayırlar. Buna görə də 24-cü sualda düzgün variantımız B variantı olacaq. They act as decomposers. 25-ci sual. Cümlənin davamını düzgün şəkildə tamamlamaq tələb olunur. Without fungi in nature, təbiətdə göbələklər olmasaydı, gəlin mətnin içində həmin cümləni tapaq. Without fungi, yenə ikinci abzasımızda qeyd olunub bu. Without fungi, waste would build up and the cycle of nature would not continue. Təbiətin dövranı davam etməzdi. Bu variant da bizdə 25-ci sualda Y variantında qeyd olunub ki, the cycle of nature wouldn't continue. Düzgün cavab elə Y variantı olacaq. Mətnin içindən cümləni seçərək tapdıq biz bunu. 26-cı sual. Which statement is true according to the passage? Mətnə əsasən düzgün cümləni tapmalıyıq. All fungi are harmful to humans. Bütün göbələklər zərərli idi insanlar üçün. Xeyr, A variantı yanlışdır. Fungi are classified as plants. Bitki hesab olunurlar. Xeyr, nə bitki, nə heyvan hesab olunmur bunlar. C variantında some fungi produce antibiotics like penicillin. Bəli, bu düzgündür. Bəzi göbələklər penisilin istehsal etməkdə kömək olur, istehsalında istifadə olunur. D variantında farmers never use fungi for crops. Əkinçilər istifadə etmirdi məhsulu yetişdirmək üçün. Xeyr, məhsulu böyütmək üçün istifadə edirdilər bu göbələkdən. Mətnin içində qeyd olunmuşdu belə bir cümlə. Yeast is harmful and spoils food. Bu da yanlış cavablarımızdan biri. İndi isə açıq suallarımıza baxaq. 27 və 30-cu sualları əhatə eləyir. 27-ci sualda which word from paragraph 1 best fits the following definition? Birinci paragrafda verilən definition birinci paragrafda hər hansısa bir sözün izahıdır.
Gəlin həmin izahı oxuyaq, görək hansı sözün izahıdır bu. Having a large distance from the top or surface to the bottom. Bu izahda deyilir ki, üst hissədən və ya səthdən dibə qədər böyük bir məsafəyə malik olmaq. A large distance from the top, üst hissədən və yaxud da səthdən dibə qədər böyük bir məsafəyə malik olmaq. Bu da bizim mətnimizin birinci abzasında dip sözünün izahıdır. Hansı ki, mətnimizin birinci abzasında deep underground ifadəsi formasında işlənib. Yəni bizim burada düzgün cavabımız deep sözüdür. Yəni dərinlik sözüdür. 28-ci suala baxaq. 28-ci sualda important sözünün sinonimini tələb eləyir. Hansı ki, bu 3-cü abzasda işlənib qeyd olunur. Gəlin 3-cü abzasdan important biz bilirik ki, vacib, mühüm, əhəmiyyətli deməkdir. Və 3-cü abzasda da bunun sinonimi sonuncu hissədə, sonuncu cümlədə verilib. Baxın burada essential. Hansı ki, bu important sözü və essential onun sinonimi kimi mətnin içində çox düşür. Artıq bir neçə sınaqlarda biz buna rast gəlmişik ki, important sözünün sinonimi kimi essential düşür. Essential və important, vacib, mühüm, əhəmiyyətli bir-biri ilə sinonimdir. 29-cu sualda 29-cu sualda verilən cümləni mətndən tapıb iki sözü dəyişərək yazmaq tələb olunur. For a long time, people thought fungi were plants. Gəlin həmin cümləmizi mətndən tapaq. Birinci abzasda qeyd olunub. For a long time, people thought fungi were plants because they grow in soil and don't move. Bizim burada dəyişməli olduğumuz söz hansı ifadəni dəyişə bilərik? Burada grow in soil ifadəsini dəyişib live in ground formasında verə bilərik. Live in ground. Deməli, grow in soil ifadəsini live in ground formasında verərək, grow-nu live ilə, soil isə ground ilə əvəz edərək, iki sözü dəyişərək, yazaraq balımızı ala bilərik. Hətta orada don't move ifadəsində cannot move formasında da dəyişə bilərik. İsə gəlin 30-cu suala baxaq. 30-cu sualda bizə verilən suala əsasən 3 cümlə ilə öz fikrimizi yazmaq tələb olunur. Sualda why is it important for people to take care of the environment? İnsanlar üçün ətraf mühitin, təbiətin qayğısına qalmaq nə üçün vacibdir, nə üçün önəmlidir? Mən bu sualın cavabını gördüyünüz kimi qeyd etmişəm. Siz də öz fikrinizi yazaraq, düzgün şəkildə ifadə edərək, 3 cümlə ilə düzgün şəkildə ifadə edərək, öz cavabınıza uyğun balınızı ala bilərsiniz. Çünki bu sual hər kəsin öz şəxsi fikrinə əsaslanan bir sual nümunəsidir. 3 cümləni düzgün şəkildə quraraq, məsələn, giriş hissədə mənim də verdiyim kimi, in my opinion bu tipdə istifadə etməklə və çalışmaq lazımdır ki, çox sadə cümlələr olmasın. Ən azından mürəkkəb cümlələrdən istifadə edərək, esse şəklində yazaraq öz cavabınıza uyğun balınızı ala bilərsiniz. Ümid edirəm ki, videomuz hər biriniz üçün faydalı olar. Axtardığınız sualların cavabını tapa bilərsiniz. Əgər videomuz sizin üçün faydalı oldusa, videomuzu bəyənməyi və kanalımıza abunə olmağı unutmayın. Həmçinin güvən sınaqlarında iştirak etmək istəyirsinizsə, açıqlama bölməsində qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz və həmçinin dərslərimizə yazılaraq dərslərimizdən faydalana bilərsiniz. İzlədiyiniz üçün çox sağ olun.